Qarabağ bölgəsində Kəlbəcər, Zəngilan, Şuşa, Laçın, burada zamanında Sovetlər Birliği vaxtında Kəlbəcərdə İsti Su Sanatoriyası, Zəngilanda Qotur Su Sanatoriyası il ərzində biz hələ turizm bazarına çıxa bilmədiyimiz bir dövrdə, eyni zamanda reklam bazarına çıxa bilmədiyimiz bir dövrdə il ərzində 50 minlə 80 minə qədər turist gəlirdi. Zəngilanın Qotur Su Sanatoriyası, Kəlbəcərin İsti Su Sanatoriyası tərkibinə görə, yəni minerallığına görə, tərkibində olan minerallara görə deyərdim ki, Çexiyanın Karlovarı suyun, Karlovarı suyundan, eyni zamanda Sloveniyanın Donald suyundan tərkibinə görə qat-qat daha keyfiyyətlidir. İnsan orqanizmi üçün ən vacib olan minerallar var o suların tərkibində. Bölgələrdə bizim, yəni xüsusən də Qarabağ bölgəsində deyərdim ki, yeraltı suların böyük hissəsi 80-90% hamısı zəngin minerallardan ibarətdir. Azərbaycanın təbiəti elə bir gözəl bir təbiəti var. İstənilən bir quyudan bir su çıxanda onu içmək olur. Ancaq biz, yəni özüm şahid olmuşam, Afrika ölkələrini gəzmişəm, orada yəni mağazından, dükandan su almasan başqa sudan içmək mümkün deyil. Çünki onun tərkibi çox qarışıqdır, hansı axarlardan gəlib bilinmir. Yəni ona görə də onların yəni turizm inkişafı və yaxud da digər potensialları yoxdur. Amma bizdə bir tərəfdə yəni füsunkar təbiətimiz var, bir tərəfdə dağ, qar yağır, bir tərəfdə alça gilas səhləyir, bir tərəfdə bar meyvə. Biz böyük köçə nail olandan sonra, yəni insanlar da öz dədə-baba yurtlarına qayıdandan sonra, əlbəttə ki, biz orada su sanatoriyalarında inşasına artıq cənab prezident orada təməl töhmə mərasimində də iştirak elədi. Orada bəzi obyektlərin də açılışı olacaq yaxın vaxtlarda, yaxın illərdə deyim. Yəni bu birbaşa yəni regionlarda yəni nə qədər turizm komplekslərinin açılması, bölgəyə nə qədər turizm yaxını olsa, əlbəttə ki, biz regionlarda da sosial inkişafa nail olacağıq. 5 ildən sonra da deyərdim ki, Azərbaycan elə bir günəş saçacaq ki, dünyanın hər bir yanına işıq saçacaq, hər bir bölgəsinə, dünyanın hər bir qaranlıq bir nöqtəsinə qədər Azərbaycanın səsi sorağı gedəcək.